Tarihte öyle günler var ki, həmin gün xalqın tarix və yaddaşında silinməz izlər bırakır. Qaradağlı faciəsi də 20-ci əsr tarixində xalqımızın yaşadığı ən ağır faciələrdən biriydi. XX əsr tarixində Cənubi Qafqazda ən qanlı münaqişələrdən biri Ermənistan-Azərbaycan münaqişəsi oldu. Dağlıq Qarabağda erməni təxribatçıları 1988-89-cu illərdə Azərbaycanın ərazi bütövlüyünə qarşı çıxaraq ixtişaşlar törətdilər. Qarabağda Azərbaycanlara qarşı hücumlar getdikcə şiddətlənir, qarşı durmalar hər keçən gün artırdı. Erməni vəhşiliklərinin baş alıb getdiyi bir dövrdə Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi və Sovet Hökumətinin vəziyyətin real qiymətləndirilməsində maraqlı olmaması erməni separatçılarını ruhlandırdı və onların təcavüzkarlığını daha da artırdı. Həmin dövrdə Sovet rəsmi qurumları Qaradağlı kəndində 3 dəfə silah yığma əməliyyatı keçirdi. Əhalidə olan adi of silahları belə müsadirə edildi. Belə olduğu təqdirdə vəziyyətdən çıxmaq üçün Qaradağlılar ətraf rayonlarda yaşayan yaxınlarına müraciət edərək kəndin müdafiəsini təmin etməyə çalışdılar. Ermənilərin məhz Qaradağlını hədəf almasının və soyqırımı qurbanı olaraq seçilməsinin bir sıra mühüm səbəbləri də var. Əvvəla Qaradağlı kəndi Xankəndi və Xocavənd şəhərlərini birləşdirən asfalt yolun üstündə 800 evdən ibarət olan böyük bir Azərbaycanlı kəndi olub. Bu kəndə qarşı, onun Azərbaycanlı əhalisinə qarşı cinayətlər hələ Sovet dönəmində başlamış. Kəndin qonşuluğundakı Vərəndəpi, Bəhrəmli və Xanlıq adlı Azərbaycan kəndlərinin əhalisi köçməyə məcbur edilmiş. Onların torpaq sahələri isə erməni kəndlərinə verilmişdi. Sovet hakimiyyəti illərində ermənilər Dağlıq Qarabağın Azərbaycanlı əhalisinə, o cümlədən Qaradağlı sakinlərinə qarşı müxtəlif təxribatlar törətdilər. Belə bir təxribat 1967-ci ildə oldu. Həmin ildə milli münaqişə yaratmaq üçün ermənilər 3 nəfər Azərbaycanlıya, əslən Qaradağlıdan olan şəxslərə böhtan ataraq onları həbs etdirdilər. Onlar məhkəmədə bəraət almalarına baxmayaraq erməni quldurları günün günorta çağı Xankəndidə, Sovet əskərlərinin gözü qarşısında həmin günahsız insanların üstlərinə benzin töküb yandırdılar. ...1989-cu ilin dekabrında ermənilər Qaradağlı kəndi yaxınlığındakı fermaya hücum edərək oranı yandırdılar. Çox sayda təsərrüfata ziyan vuruldu. Qaradağlı cəmaatı kəndin hər daşı, hər qayası uğrunda qorxmadan, çəkinmədən döyüşürdü. Onlar bilirdilər ki, ermənilərin əsas məqsədi Qaradağlı kəndini işğal edib, Azərbaycanlılarla Xankəndi arasındakı əlaqəni kəsməkdir. Ermənistan işğalçılarına qarşı mübarizədə Azərbaycanın hərbi iqtisadi və insan qüvvələrinin səfərbər edilməsinə böyük ehtiyac var idi. ...1990-cı il, yanvarın 15-də 20 nəfərə qədər erməni silahlısı Qaradağlıya yaxınlaşıb, kəndin ətrafındakı evləri yandırdılar. Özlərini hadisə yerinə çatdıran müdafiəçilər ermənilərlə açıq döyüşdə düşməni geri oturtdular. Erməni quldurları 10 aprel 1990-cı il tarixdə yenidən kəndə hücum etdilər. 1990-cı il noyabr ayının 24-də saat 17 radələrində Qaradağlıdan Ağdama gəlin aparan maşın kərvanı Xocavənd-Xankəndi yolunun 6 kilometrliyində ermənilərin silahlı hücumuna məruz qaldı və həmin hadisədə 3 nəfər Qaradağlı sakini faciəvi şəkildə həlak oldu.
Bu hadisədən sonra Qaradağlı müdafiəçiləri kəndin ətrafında güclü müdafiə istehkamları və səngərlər qurmaq qərarına gəldilər. Kəndin ətrafında 5 post yaradıldı və etibarlı müdafiə qurğuları ilə təchiz olundu. Qarabağın dağlıq hissəsində baş verən hadisələrin gərginliyi get-gedə artırdı. Artıq baş verən hadisələr böyük fəlakətin yaxınlaşmasından xəbər verirdi. Qaradağlının təhlükəsizliyi ilə bağlı təxirə salınmaz işlər görülməsi vacib idi. Azərbaycan SSR Daxili İşlər Nazirliyi 30 nəfər Qaradağlı gəncini milis işçisi kimi işə qəbul edərək kəndin müdafiəsinə göndərdi. Ağdamın polis işçilərinin növbə ilə Qaradağlıya ezam edilməsi kəndin müdafiə gücünü bir qədər də artırdı. 1990-cı ilin noyabr ayından başlayaraq bütün postlarda fasiləsiz olaraq silahlı müdafiəçilər keşikdə dayanırdılar. 1991-ci il martın 9-unda erməni quldurları kəndin yaxınlığındakı mal fermasına qəfildən silahlı basqın edib 2 nəfəri qətlə yetirdilər. Həmin il İyun ayının 28-də isə gecə saat 1 radələrində Qaradağlı kəndi ermənilər tərəfindən toplardan, pulemyotlardan və avtomatlardan şiddətli atəşə tutuldu. Qadınlar, qocalar və uşaqlar düşmən atəşindən qorunmaq üçün zirzəmilərə sığınmağa məcbur oldular. Həmin gecə ən böyük faciə kəndin 5 kilometrliyində Vərəndəli sahəsində yerləşən fermada baş verdi. Erməni quldurları kəndi atəşə tutmaqla yanaşı, fermadakı evlərə soxularaq 6 nəfər günahsız ferma işçisini qətlə yetirdi və izi itirmək üçün onları yanan evlərdən birinin içinə atdılar. Bundan sonra onlar kənara çəkilərək ferma tam yanana qədər oranı atəş altında saxladılar. ...1991-ci ilin sonlarında SSR-nin dağılması ilə keçmiş Sovet məkanında yeni geosiyasi şərait yarandı. Ermənistan faktiki olaraq Azərbaycana qarşı açıq və ədalətsiz müharibəyə başladı. Ermənistan hərbi birləşmələri Azərbaycanın sərhədlərini pozub Qarabağa daxil oldular. Strateji yerdə yerləşən Qaradağlı kəndinə son hücum 1992-ci il fevralın 17-sində səhər saat 5 radələrində oldu. Erməni hərbi quldur birləşmələri, muzlu döyüşçülər, Xankəndidə yerləşən 366-cı motoatıcı alayın hərbiçiləri 5 istiqamətdən Qaradağlıya hücuma keçdilər. Kənd uğrunda döyüş 11 saat davam etdi. Heç bir yerdən kömək ala bilməyən Qaradağlı kəndi erməni silahlı dəstələri tərəfindən işğal edildi. İşğal nəticəsində kənddə qalmış mülki şəxslər, eləcə də qadınlar, uşaqlar erməni silahlı dəstələri tərəfindən əsir götürüldü. Çoxlu sayda insan qətlə yetirildi. Qaradağlıya hücumda Arabo və Aramo birləşmələri, Monte Melkonyanın dəstəsi aktiv iştirak edirdi. Həmçinin kəndə hücum zamanı 366-cı motoatıcı alayın erməni zabitləri xüsusi fəallıq göstərirdilər. İşğal ermənilər tərəfindən həm də lentə alındı. Kadrlarda ermənilərin yaşlı insanlara, əliyalın azərbaycanlılara qarşı agresivliyi açıq aydın görünür. Təpədən dırnağa dək silahlanmış erməni yaraqlıları köməksiz vəziyyətdə olan insanlara qarşı qəddarlığı, yaşlı qadınların üzərində silah axtarmaları həmin kadrlarda əks olunur. Yaşlı, ahıl insanlar maşınlara doldurularaq naməlum istiqamətdə aparılır. Kəndin Bəylik Dağı adlanan yüksəkliyində girov götürülənlərdən 8-i uşaq olmaqla 23 nəfəri ermənilər tərəfindən güllələndi. Həmin faciə zamanı öldürülənlər və ağır yaralılar silos quyularına atılaraq üstü torpaqlandı.
Daha sonra iki nəfər Zəki bulağında, iki nəfər isə Cəmiyyət kəndində qətlə yetirildi. Xankəndi və Əsgəranda saxlanılan 54 nəfərdən bir neçəsi sonralar Beynəlxalq Qızıl Xaç və Qızıl Aypara'nın xətti ilə əsirlikdən azad edildilər. İşğal nəticəsində Qaradağlı kəndində 200 ev, bir mədəniyyət evi, məktəb binası və digər obyektlər dağıdıldı. Kəndin sağ qalan adamları isə Ağdamda və Respublikanın başqa yaşayış məntəqələrində məskunlaşdı. Nəticədə 117 Azərbaycanlı mülki şəxs, 15 nəfər xüsusi müdafiə dəstəsinin üzvləri girov götürüldü və 91 nəfər qətlə yetirildi. Sağ qalanlar isə fevral ayında dağları aşaraq özlərini Ağdam rayonuna çatdıra bildilər. Əsirlərin bir hissəsi Qaradağlı Xankəndi yolu üzərində yerləşən erməni kəndlərində maşınlardan düşürülmüş və hamının gözü qarşısında güllələnmişdi. Əsirlikdə olan 68 nəfər kənd sakininə ermənilər əzab və işgəncələr verərək onları amansızlıqla qətlə yetirdilər. Xankəndi və Əsgəranda 2 aydan artıq saxlanılan 54 nəfərdən 18-i əsirlikdən qayıtdıqdan sonra ermənilərin verdikləri ağır işgəncə və əzabların nəticəsi olaraq vəfat etdi. Əsirlikdə saxlanılanlara qarşı vəhşi, vandalizm hərəkətləri ilə davranılması, insanların diri-diri bastırılması, dişlərinin zorla çıxardılması, ac-sus saxlanılması, İşgəncə verilərək öldürülməsi insanlığa qarşı törədilmiş ən ağır cinayət faktı idi. Əsirlikdən xilas edilənlərin böyük əksəriyyəti əsirlikdə verilən ağır işgəncələrdən, onlara vurulmuş naməlum tərkibli iynələrin təsirindən qısa zamanda vəfat edib. Öldürülənlərdən 10-u qadın, 8-i uşaq idi. 2 ailənin hər birindən 4 nəfər şəhid olub. 42 ailə başçısını itirib, 140-a yaxın uşaq yetim qalıb. Qaradağlı kəndində baş vermiş bu dəhşətli hadisələrin araşdırılması ilə məşğul olan Azərbaycan Respublikası Prokurorluğunun xüsusi istintak qrupu erməni terrorçularının cinayət əməlləri barədə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin soyqırım maddəsi ilə cinayət işi açıb və cinayətkarlar müəyyənləşdirilərək barələrində beynəlxalq axtarış elan edilib. Qaradağlı soyqırımından dərhal sonra Xocalı soyqırımının baş verməsi faktı onu təsdiq edir ki, Qaradağlı soyqırımı azərbaycanlılara qarşı geniş və sistematik planın ilkin elementlərini özündə əks etdirir və bu cinayət bilavasitə Xocalıya hazırlıq planının reallaşdırılması demək idi. Qaradağlı faciəsindən bir həftə sonra ermənilər eyni hərbi birləşmələr vasitəsilə Xocalıda soyqırımı törətdilər. Ermənilərin 1992-ci ilin fevralın 17-sində Qaradağlıda, fevralın 26-sında isə Xocalıda törətdikləri qanlı cinayət Azərbaycan xalqına qarşı yönəldilən soyqırım siyasətinin əyani sübutu idi. Azərbaycan Dağlıq Qarabağ münaqişəsini Avropada təhlükəsizlik və əməkdaşlıq müşavirəsinin prinsiplərinə uyğun olaraq nizamlanması prosesinə üstünlük verdi. Təşkilatın Xarici İşlər Nazirləri Şurasının 1992-ci il martın 24-də Minskdə keçirilmiş toplantısında Amerika Birləşmiş Ştatları, Rusiya, Türkiyə, Fransa, Almanya, İtaliya, Çexiya, Slovakiya, İsveç, Azərbaycan, Ermənistan nümayəndələrinin iştirakı ilə münaqişənin sülh yolu ilə həllinə dair konfransın çağırılması haqqında qərar qəbul edildi. ATƏT-in Minsk qrupunun 30 ilə yaxın müddətdə fəaliyyətinin səmərəsizliyi, Ermənistanın qeyri-konstruktiv mövqeyi eyni zamanda qrupa üzv olan dövlətlərin münasibətlərində ziddiyyətlərin yaranması onu uğursuzluğa düçar etdi.
Təəssüf ki, münaqişə dövründə dünya ictimaiyyəti tərəfindən Qaradağlı və Xocalı faciəsinə adekvat reaksiyalar verilmədi. Halbuki 20-ci əsr ərzində sülh və insanlıq əleyhinə cinayətlərlə bağlı bir sıra mühüm beynəlxalq müqavilələr imzalanmışdı ki, onlar da əsas etibarilə qeyd olunan cinayətlərin mahiyyəti və onlara görə mühakimə icraatı üzrə milli və beynəlxalq hüquqi əməkdaşlığı şərtləndirir. Bunlardan soyqırımı cinayətinin qarşısının alınması və cəzalandırılması haqqında 1948-ci il konvensiyası, müharibə qurbanlarının müdafiəsinə dair 1949-cu il Cenevrə konvensiyaları, Interpolun nizamnaməsini qeyd etmək olar. Müasir beynəlxalq hüququn inkişaf meyillərini nəzərə alaraq, bu faciə insan hüquq və azadlıqlarına, ümumbəşəri dəyərlərə və insanlığa qarşı yönələn transmilli cinayətdir. Qaradağlı soyqırımına hüquqi qiymətin verilməsinin bir sıra mühüm məqamları var. Çünki hazırda malik olduğumuz mövcud resurslar, təkmil dövlət siyasəti, qəbul olunmuş beynəlxalq hüquqi aktlar və diplomatik şərait, Respublikamızın sahib olduğu real hərbi iqtisadi güc, Ermənistanın digər cinayətlərinin hüquqi cəhətdən qiymətləndirilməsinə tam əsaslar və imkanlar yaradır. Çünki həqiqət bizim tərəfimizdədir. Qaradağlı, Xocalı soyqırımı, ermənilər tərəfindən azərbaycanlılara qarşı törədilən etnik təmizləmə siyasəti beynəlxalq hərbi cinayətdir. Sentyabr 2020-ci ildə əks hücumla başlanan vətən müharibəsi ilə 30 ilə yaxın müddətdə işğal altında saxlanılan Qarabağ torpaqları düşməndən azad olundu. Qaradağlı və Xocalı faciəsini törədən Ermənistan ordusu tamamilə məhv edildi. Düşmən təslim olaraq kapitulyasiya aktına qol çəkdi. Qaradağlıda, Xocalıda günahsız yerə öldürülən soydaşlarımızın intiqamı 44 günlük vətən müharibəsi ilə alınmış oldu. ...2023-cü ilin aprelin 23-də Azərbaycan-Ermənistan şərti sərhədində Laçın sərhəd keçid məntəqəsinin qurulması ilə Azərbaycanın ərazi bütövlüyü bərpa edildi. ...2023-cü il sentyabrın 19-20-sində keçirilən bir günlük antiterror hərəkatı nəticəsində Xankəndidə qalan separatçı ünsürlər tərk silah edildi. 24 saat ərzində, ondan da az müddətdə həyata keçirilən antiterror tədbirləri nəticəsində Azərbaycan ərazisində qanunsuz məskunlaşmış Ermənistan ordusu təslim oldu. Oktyabrın 15-də Ali Başkomandan İlham Əliyev Xankəndidə Azərbaycanın 3 rəngli bayrağını ucaltdı və bununla da Azərbaycanın Qarabağ üzərində suverenliyi tam təmin edildi. Tarixdə elə məsələlər, elə faciələr var ki, hər dəfə danışanda dəhşətə gəlirsən. Hər dəfə xatırlayanda baş vermiş faciəni ifadə etməyə söz tapmaq çətin olur. Ancaq unutmamalıyıq. Günahsız yerə öldürülən, qətlə yetirilən insanları xatırlamaq həm keçmişimiz, həm də gələcəyimiz üçün lazımdır. Bir daha yaşanmaması üçün.